Təbii ki, menyuda biraz söz dalaşı etdiyimiz futbolçular da olur. Bir dənə Bədavidi Xaşxoşdin. Ən kaprizlisi qidalanma baxımından Bəhlul Mustafazadədir. Dani Boltu misal çəksək, o öz tərəzisi ilə məsələn düşür bizdə mətbəxə. Nərman Axundzadə ilə Tural Bayramov ləvəngini daha çox sevirlər. Tərəvəzli bir şey qoyanda maşallah hamısı ət yeyir. Daha mənə biabır elədi orada. Düzgün yeyən futbolçu daha az yorulur, daha tez bərpa olur və daha uzun müddət yüksək səviyyədə performans göstərərək oynaya bilir. Qurban müəllim bu məsələdə çox prinsipialdır. O bilir ki, performans təkcə məşqdə deyil, mətbəxdə başlayır. Dani Boltu misal çəksək, o öz tərəzisi ilə məsələn düşür bizdə mətbəxə. Nə yazmışıqsa, eyni qramajda çalışır yesin. Ən kaprizlisi qidalanma baxımından Bəhlul Mustafazadədir. Yeməyin gözəlliyini görməsə, çox da bəyənmir. Əvvəllər bəzən gənclər niyə desert yoxdur, niyə şirniyyat yoxdur deyə zarafatla soruşurlar, amma inan başa düşür ki, menyuda hər detalın məqsədi var. Atışdırmalıqla çıxıb stadionda performans göstərmək olmur. Ona görə müəyyən bir miqdarda oyun öncəsi yeməklər mütləqdir. Nərman Axundzadə ilə Tural Bayramov ləvəngini daha çox sevirlər. Xarici futbolçulara ləvənginin necə olduğu, necə hazırlandığı və dadı haqqında təkidlə onlara dadmaqlarını da istəyirlər. Bəzən çit deyirlər və kənara çıxmaları icazə verirəm təbii ki, bu adətən olur oyundan sonra və bərpa günündə. Ən çox fast foodu xoşlayan futbolçular adətən gənc və yerli futbolçulardır. Buna Musa Qurbanlını, Tural Bayramovu, eyni zamanda Nərman Axundzadəni misal vermək olar. Qarabağın diyeti olmaq təbii ki, böyük bir məsuliyyətdir. Bu iş yalnız qidalama bilikləri məhdudlaşmır. Burada həm idman fiziologiyasını, həm metabolik prosesləri, həm də komanda içi intizamı başa düşmək çox vacibdir. Qarabağ səviyyəsində işləmək həm elmi bilik, həm də emosional intellekt tələb edir. Çünki hər futbolçu ilə fərdi yanaşma qurmalısan, hər bir futbolçunun individual olaraq kaprizləri olur və ona uyğun olaraq da birbaşa kontakta keçərək uyğun qidalanma proqramı və fərdi yanaşma çox önəmlidir. Qidalanma birbaşa performansın biokimyəvi əsasıdır. Düzgün karbohidrat yüklənməsi enerji səviyyəsini sabit saxlayır, zülal balansı əzələ bərpasını sürətləndirir, elektrolitlər isə susuzlaşmanın qarşısını alır. Yəni biz sadə dildə desək, düzgün yeyən futbolçu daha az yorulur, daha tez bərpa olur və daha uzun müddət yüksək səviyyədə performans göstərərək oynaya bilir. Bəli, tez-tez Avropa klublarının diyetoloqları ilə fikir mübadiləsi aparırıq. Məsələn, İtaliya, İspaniya klublarında hər oyun üçün individual mikro və makronutrient planları hazırlanır. Biz də Qarabağda eyni yanaşmanı tətbiq edirik. Yəni oyun, bərpa və səyahət günləri üçün ayrıca menyular tərtib olunur. Həmçinin səyahət etdiyimiz zaman Avropa klublarının diyetoloqları ilə biz oyundan əvvəl həm söhbət oluruq, onların tətbiq etdikləri belə praktikaları, belə deyək, futbolçulara tətbiq etdikləri menyuları və idmançı qidalanmalarını fikir mübadiləsi apararaq işimizin professionallığını daha da artırırıq. Məsələn, yarım müdafiəçilər daha çox qaçış məsafəsi qət etdiyinə görə onların karbohidrat ehtiyacı yüksək olur. Müdafiəçilər üçün zülal bərpası ön plandadır. Qapıçılar isə daha çox reaksiya sürəti və əzələ koordinasiyalarına yönəlik qidalanırlar. Yəni hər mövqenin metabolik profili tamamilə fərqlidir. Deyək ki, müdafiəçi Kevin Medina'nın bugünkü çəkisi 82-83 kq arasında dəyişirsə, yarım müdafiəçi Marko Yankoviçin çəkisi 66-67 arasında dəyişir və hər birinin istər karbohidrata, istər ətə, yəni zulala, düyüyə, belə deyək, spagettiyə olan tələbatı və ehtiyacı tamamilə fərqli olduğu üçün oyundan öncə məşq vaxtlarında və digər zamanlarda uyğun qidalanma proqramına əsasən yemək porsiyaları bir-birindən seçilir. Bəli, Qurban müəllim bu məsələdə çox prinsipialdır. O bilir ki, performans təkcə məşqdə deyil, mətbəxdə başlayır. Hər zaman menyularla maraqlanır, rəy verir və futbolçuların bədən analizlərini müzakirə edirik. Bu klubda elmi yanaşmanın artıq sistemə çevrildiyini göstərir. Məsələn, biz dövrü olaraq futbolçuların bədən analizatorlarını yoxlayırıq və məşqçi heyəti ilə bərabər baş məşqçiyə təqdim edirik və futbolçuların mövcud performanslarını, bədən yağ faizlərini, əzələ kütlələrini və inkişaf sikllərini biz bərabər müzakirə edib baş məşqçimizə təqdim edirik. Baş məşqçinin təbii ki, bütün futbolçulara xüsusi diqqət yetirir, amma ki, ən çox diqqət yetirdiyi komanda yeni qoşulan və gənc futbolçulardır ki, onlar peşəkar qidalanmanın nə olduğunu, sirlərini komanda yeni qoşulanda bizim sistemə uyğun olaraq qidalanmanı öyrənirlər. Ad çəkmək lazım olarsa, son zamanlarda təbii ki, komanda yeni qoşulan Johnny Montiel'dir, İspanyalı və eyni zamanda Emanuel Adaye'dir ki, onların qidalanması, çəkisi və digər məsələlərlə bağlı daha sıx və daha tez-tez maraqlanır. Əsas qadağalar təbii ki, qızardılmış qidalar, fast food, qazlı içkilər və yüksək şəkər tərkibli məhsullardır. Bu məhsullar iltihabi prosesləri bildiyimiz kimi artırır, bərpanı ləngidir və enerjinin sabitliyini pozur. Biz hər zaman sağlam karbohidrat, təmiz protein, balanslı yağ prinsipini qoruyuruq ki, futbolçuların performansı daim ən yüksək səviyyədə olsun. Təbii ki, menyuda biraz söz dalaşı etdiyimiz futbolçular da olur. Əvvəllər bəzən gənclər niyə desert yoxdur,
niyə şirniyyat yoxdur deyə zarafatla soruşurlar, amma indi hamı başa düşür ki, menyuda hər detalın məqsədi var. Nəticəni gördükcə etiraz yerini motivasiya verir və biz çalışırıq ki, şəkərli bir şey istəyirlərsə, təbii şəkərdənsə, təbii şəkər əvəzedici ilə bərabər ev sayağı bir şeylər hazırlayaq ki, kukislər və digər şəkərli qidalar ki, desertlər ki, onlar öz şəkər ehtiyaclarını bu formada qarşılasınlar. Bakıda olduğu kimi səfərdə də biz gedəndə təbii ki, qidalamaya xüsusi diqqət edirik. Səfərdən əvvəl otellərin mətbəx və qida tərkibi analiz olunur, onlayn olaraq biz danışırıq. Biz öz menyularımızı göndəririk, bəzən məhsullarımızı da özümüzdən aparırıq. Məqsəd burada odur ki, səfər zamanı orqanizm şok yaşamadan eyni ritmdə qalsın. Xüsusilə hidratasiya və elektrolit balansına ciddi nəzarət olunur ki, hətta ora gedəndə biz çalışırıq ki, buradan Bakıda uşaqların içdiyi, futbolçuların içdiyi suları belə səfərə, biz 2-3 günlük səfərdə özümüzdən aparırıq ki, orada mədə-bağırsaq sistemində hər hansı bir ciddi problemlər olmasın. Əslində bütün futbolçular sağlam qidalanmağa diqqət eləyir və cəhd edirlər ki, həyatlarında pis vərdişləri çıxartsınlar qidalanma baxımından, amma məsələn Dani Boltu misal çəksək, o öz tərəzisi ilə məsələn düşür bizdə mətbəxə. İstər karbohidratlı qidasını, zülallı və tərəvəzli qidasını nə yazmışıqsa, eyni qramajda çalışır yesin. Futbolçularda məsələn Abdullah Zubirlə Marko Yankoviçi misal gətirmək olar ki, hətta istirahətdən sonra qaydanda da onların idman performansları və çəkiləri stabil olaraq qalır. Bu onu göstərir ki, onlar öz bədən parametrlərinə, qida rejimlərinə daha həssas və daha ciddi yanaşırlar. Çünki çəki nəyə görə önəmlidir? Mütəmadi olaraq biz futbolçular bazaya gəldikləri zaman onların çəkilərini, bədən parametrlərini yoxlayırıq və gündəlik nəzarətin nəticəsini biz məşqçi korpusuna təqdim edirik ki, onun əsasında futbolçular haqqında daha dolğun məlumata sahib olsunlar. Təbii ki, istər Elvin Cəfərquliyev, istər digər gənc futbolçularımız da qidalamalarına çox yaxşı diqqət edirlər. Gördüyünüz kimi Elvin oynadığı mövqeyə əsasən daha çox sprint eləyən, daha çox oyunda qaçan futbolçulardan biri olduğu üçün o da qidalanmasında enerjisi yüksək olan qidalara daha çox yer verir. Mətbəxdə məsələn bəzi maraqlı hadisələr də baş verir ki, məsələn Nəriman Axundzadə ilə Tural Bayramov cənub bölgəsindən olduqları üçün məsələn ləvəngini daha çox sevirlər. Bəzi günlər təbii ki, menyuda biz ləvəngiyə də yer veririk. Hətta ləvəngi yedikləri zamanda xarici futbolçulara ləvənginin necə olduğu, necə hazırlandığı və dadı haqqında təkidlə onlara dadmaqlarını da istəyirlər. Belə maraqlı bir ailə ab-havası var bizdə. Təbii ki, xoşları da gəlir, ləvəngi olsun və digər milli mətbəx yeməklərimiz olsun, amma biz burada önəmli olan bişmə texnologiyası ilə tərkibini biraz dəyişmiş oluruq. Daha az yağlı və buxarda bişiririk ki, idmançı qidalanmasını bizim milli mətbəxə uyğunlaşdırırıq, miks edirik. Xaşı qidalama mütəxəssisi olaraq mən özüm menyumda yazsam da, özüm də istifadə eləməyə xoşlasam da, futbolçulara təbii ki, olaraq ki, biz bunu tövsiyə eləmirik. Çünki xaş tərkibində doymuş yağdan daha zəngindir və biz çalışırıq ki, futbolçulara daha belə deyək, təmiz yağlı, daha bitki mənşəli yağları verək ki, onlar idman performanslarında hər hansı bir axsamalarla qarşılaşmasın. Bir dənə bədavidir xaş xoşlayan. Fərq demək olar ki, yoxdur, yəni minimum fərqlər ola bilər. Niyə? Çünki xarici futbolçular xarici klublardan gəldikləri üçün onların öyrəşdikləri bir sistem var. İstər idmançı qidalanması olsun, istər əlavə idman qidaları, vitaminlər və mineralların qəbulu olsun. Yerli futbolçular deyərdim ki, onlar da daha çox həssasdır. Biz hər zaman qan analizlərinə əsasən futbolçuların nə yeməli lazım olduqlarını, eyni zamanda hansı vitaminləri, mineralları, dərmanları istifadə etdiklərini individual olaraq başa saldığımız üçün onlar da professional formasında orqanizmlərin qeydinə qalırlar. Futbolçularımız arasında ən kaprizlisi qidalanma baxımından Bəhlul Mustafazadədir. Belə ki, o yeməyin görüşünü, teksturasını, gözəlliyini görməsə, yemək nə qədər dadlı olsa da onu çox da bəyənmir və yeməkdə çox seçicidir. Digər futbolçular da, hər bir futbolçunun da təbii ki, kaprizi var, amma yeməkdə belə xüsusi kaprizi olan, mütləq bu olmalıdır. Say demək olar ki, azdır. Mütləq formada menyuda ət olmalıdır. Təbii ki, biz ət olsun, toyuq olsun, balıq olsun qoyuruq. Xarici səfərlərdə kapriz biraz nədə eləyirlər, bəzi futbolçularımız balıq yeməyə daha çox üstünlük göstərirlər, nəinki ət və yaxud da toyuğa nisbətdə. Belə də xüsusi bir kaprizləri olan, hansısa bir xüsusi tələbləri olan futbolçumuz yox. 14:00 nahar yeməyi. Nahar yeməyində hamı düşməli yeməkxanaya, hamı bir şəkildə, bir ailə ortamında yeməklərini çəkirlər. Mən də təbii ki, yanlarında dururam onların ki, nədən nə qədər götürürlər, nə istəkləri var, nə yeməkləri var. Bu formada hamı stollarında oturub yeməklərini yeyirlər və maça hazırlaşır. Təbii ki, kənara çıxmalar olur burada. Biz qeyd eləməliyik ki, futbolçu da bizim kimi bir insandır, amma futbolçu və idmançı olduğu üçün bizdən daha çox qidalanmasına diqqət eləməlidir. Bəzən cheat day-lər və kənara çıxmalara icazə verirəm təbii ki, bu adətən olur oyundan sonra və bərpa günündə. Oradan müəyyən bir qazlı şirinlikçi də istifadə edə bilər və yaxud da ki, hansısa bir fast foodu da yeyə bilər. Amma bu, digər günlərdə qəti qadağandır onlara. Ən çox fast foodu xoşlayan futbolçular adətən gənc və yerli futbolçulardır. Buna Musa Qurbanlını, Tural Bayramovu, eyni zamanda Nəriman Axundzadəni misal vermək olar. Aralarında
Yenə Tural Bayramovlu ki, Gürcü mətbəxini sevir ki, icazə müddətində, yəni cheat day vaxtında Gürcü mətbəxindən və eyni zamanda bu burgerdən istifadə edir, xoşlayır yeməyi. Burgeri məsələn xoşlayır. Məsələn mən özüm də deyirəm ki, təzə yer açılıb burger, filan yerdə dadmışam, onu prob eləmişəm də, belə dadına baxmışam, yaxşıdır, məsləhətdir. Bir-birimizlə mesajlaşırıq ki, yəni nömrəsini atırıq, ya yerin şəklini atırıq ki, filan yerdə sən də get bax, fikirlərimizi belə müzakirə aparaq. Da mənə biabır elədi orada. Məsələn, birinci sənin tamamına 5 dəqiqə, 10 dəqiqə qalmış. Mən ehtiyat oyunçular skamyasından düşürəm paltar dəyişmə, geyinib soyunma otağına və orada futbolçuların enerjilərinin bərpası üçün elektrolitlər xüsusi hazırlayıram qabaqcadan və eyni zamanda energetik gellər, karbohidrat gelləri olur ki, qısa zamanda qaraciyər və əzələ glikojen deposunu dolduraq ki, performanslarını daha rahat sərgiləyə bilsinlər. Və təbii ki, orada müəyyən başqa əlavə qidalar da olur ki, bunlar əsas olmalıdır. Tez həzm olunan, mədə bağırsağı yormayan və qısa müddətdə qana enerji, qana glukoza verən qidalar olmalıdır ki, biz hər zaman hər bir futbolçu individual olaraq bunları veririk. Tərəvəzli bir şey qoyanda belə düzdür, xoşlayırlar, amma ən çox xoşladıqları, yəni özümüz də izah edirik ki, çalışın ki, siz istər ətdir, toyuqdur, balıqdır, keyfiyyətli karbohidratlardır, bunlara daha çox yeyin. Bəzən də olur ki, məsələn, oyundan qabaq futbolçu pre-match meal deyirik, oyun öncəsi yeməmək istəyir, çalışır ki, az qidalansın ki, daha yaxşı performans göstərsin, amma xeyr, biz onun da qarşısını alırıq. Hər bir futbolçunu dəvət edirik yeməkxanaya və müəyyən kiçik porsiyalarda mütləq təkid edirik ki, qidalansınlar ki, məsələn, oyun saat 7-də, 8-dədirsə, saat 2-də nahar yeməyi olubsa, arada 7 saat fərq var, belə deyək, saat 9-da oyun olacaqsa. Və 7 saatlıq müddətdə atışdırmalıqla çıxıb stadionda performans göstərmək olmur. Ona görə müəyyən bir miqdarda oyun öncəsi yeməklər mütləqdir, vacibdir.